içeri almırlar. Atanı içeri almırlar. Bu məhkəmə nə cür getdi? Nə cür getdi? Ay şərəfsizlər! Asın yorduna! Asın! Allah'ın yorulun. Asın! Şərəfsizsiz siz! Hamımız şərəfsizsiz! Bu görüntülərdə emosional şəkildə etiraz bildirən Kürdəxanı sakini Kazımova Mahizər xanım məhkəmə prosesinin ədalətli aparılmamasından şikayətçidir. Ananın dediyinə görə, qətlə yetirilən oğlu Kazımov Ramalın ölüm işi ilə bağlı Ağır Cinayətlər Məhkəməsində proses qanunlara müvafiq aparılmır. Mahizər xanımın iddiasına görə, şahidlərin qanuni qaydada dindirilməməsi və mərhumun yaxınlarının məhkəmə iclasına buraxılmaması prosesin ədalətliliyini şübhə altına alır. Etiraz edən ana ölkə başçısını köməyə səsləyir. Həlbəttə işlədir burada! Ay şərəfsizlər! Ay şərəfsizlər! Ay şərəfsizlər! Ay şərəfsizlər! Özdələk, getməyəcək bu iş dayanacaq. Bu iş dayanacaq. Ay mənim prezidentim! Mənim balamın işi gedir, həlbəttə gedir proses. Ay mənim prezidentim, bu polislər bağlayıb, həlbəttə iş gedir. Eşid, ay prezident, eşidin, mən acılı anayam. Mənə səs ver prezident, mənə səs ver prezident. Mən acılı anayam, ay prezident. Pəncərədən adam çağırırlar. Gizlin proses gedir, şahidlər gizlin dindirilir. Mən ananı içəri almırlar, atanı içəri almırlar. Bu məhkəmə nə cür getdi? Nə cür getdi? Ay şərəfsizlər! Asın yorduna! Asın! Allah'ın yorulun. Asın! Şərəfsizsiz siz! Hamımız şərəfsizsiz! Siz o dəfə mənə ol, alçaqlar! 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 Dokuz var asın! Gizlin qapıdan girilməyəcək! Gizlin qapıdan girilməyəcək! Ay şərəfsiz! Ay hakim! Hakim! Ay hakim! Ay şərəfsiz! Ay şərəfsiz! Ay vicdansızlar! Ay qanunsuzlar! Ay belə əxlaqsızlar! Ay axırıncı adamlar! Eşidin məni! Mən anayam, balazın başına gəlsin! Ay polislər! Sizi Allaha tapşırıram! Bu yorgun bədənimlə! Bu yorgun canımın, sizi Allah'a tavşırıram. Məni yordur. Məni yordur. Ay şərəfsiz. Ay başına papak koyan şərəfsiz.